hamilələrdə və uşaq sahibi olanlarda peyvəndin olunmaması ilə əlaqədar əks göstəriş kağızını ki veririk. Mən bir söz deyim. Mən həmin qadınlardan biri həyatını itirdikdən sonra CDC-nin, Amerikanın, Avropanın və beynəlxalq təşkilatların onlara peyvənd vurulmasının mütləq vacibliyi ilə əlaqədar şiddətli tövsiyəsini ortaya qoyaraq Azərbaycan səhiyyəsini məhkəməyə verib onu qazana bilərəm. Çatdıra bildimmi? Yəni, biz əks göstərişlə əlaqədar o şəkildə konkret bilgini tibbi cəhətdən verə bilmərik. Mən bunu infeksionist olmasam da düşünürəm ki, əslində Viktor Məlimgil də hamımız da bilirik, amma bu o qədər cəmiyyətdə əks göstəriş kağızına qarşı tələbat artdı ki, sonunda bir şeylər verilməli idi. Amma mən bugün öz aramızda bunu deyim ki, bəli, sizin dediyiniz məsələdə məhkəmənin effekti aspirinin məndə məddə qanaması yaratdığı zaman nə qədər məsuliyyət daşıyıramsa, həkim olaraq o qədər məsuliyyət.